Həqiqi məsafənin tapılması. Həqiqi məsafəni tapmaq üçün miqyaslı xəritədəki məsafəyə vururuq. Məsələnin qoluşu belədir. Deməli miqyas 1/80000-dir. Xəritədəki məsafə 5 santimetrdir. Həqiqi məsafəni tapaq. Düstur əsasən, deməli biz həmişə miqyası bəhrət etmişik. 5 0 0 8 km. O zaman həqiqi məsafəni düstur əsasən m-in qiyməti miqyasın qiyməti 8 Xəritədəki məsafənin qiyməti 5 santimetr olarsa, o zaman 8-i 5-ə vururam, 40 kilometr. Sonra deməli xəritədəki məsafəni tapırıq. Biz bilirik ki, məsəl vurğu tapanda hasili məlum vurğaya bölürük. Yəni 1/6 milyon həqiqi məsafə 2400 kilometrdir, xəritədəki məsafəni tapaq. Xəritədəki məsafəni tapanda düstura əsasən 2400-ü 60-a bölürəm. Niyə 60-a bölürəm? Çünki bura 5-i silirəm. Edir 60 km. 2460-a böləndə 40 sm uyğun gəlir. İndi miqyasın tapılması. Miqyası tapmaq üçün həqiqi məsafəni xəritədəki məsafəyə bölürəm. Həqiqi məsafə 48 km, xəritədəki məsafə 16 km, miqyas da sual şərəsidir. Deməli o zaman miqyas tapanda həqiqi məsafə 48-i bölürəm 16-ya, cavab verir 3 km. Kilometr olundaq 3-ün arxasına 50 əlavə edirəm. Nə yaxşı. Deməli, 2 qat məsələ. Deməli, ki, bir kimi 1/500.000 miqyaslı xəritədə iki məntəqa arasındakı məsafə 10 sm-dir. Həmin məsafə digər xəritədə 4 sm olarsa, xəritənin tərtib olunduğu miqyası tapaq. İkinci xəritənin tərtib olunduğu miqyası tapaq. O zaman belə bir qayda var: əvvəl vur, sonra böl. Yəni 5 sıfır silirəm, elə 5 km. Həmin 5 km vurulan 10 sm-ə bölürəm 4 santimetrə. 5 dəfə 10 50 50 bölünsün 4-ə 12.5 km. Biz də bilirik ki, bunu miqyasə çevirəndə 5 sıfır artırıq. O zaman 1 bölünsün tam 0-ın 1-i tamı aparır, qalır deməli 12.5-in sonunda 4 sıfır artırdı. Yəni 1 milyon 250 minləri miqyas a aittir. Sura: deyir ki, e, səyyah yolun 1/4-nı piyada, 45 kilometrini velosipedlə getdi. Səyyahın ümmi getdiyi yol xəritə üzərində 10 santimetr olarsa, miqyası tapaq. Deməli 4 hissə bölüv. Bunun 1 hissəsi piyadadırsa, o zaman biz bilməliyik ki, 4/3-ü, yəni 45 kilometrini velosipeddən gedib. Deməli 4/3-ü 45-dirsə, onda 1/4-ü nə qədərdir? Biz Həmin kilometr 3-ə bölüb 4-ə vururuq. Deməli 45-i 3-ə bölürəm. 45-i bölürəm 3-ə düşür 15. 15-i də vururam 4-ə. Deməli cəmi 60 kilometr yol getdi. Həqiqi məsafə oldu 60 kilometr. Xəritədəki məsafə 10 santimetr. Onda miqyas sual işarəsidir. Biz də bildiyimiz miqyası tapmaq üçün Həqiqi məsafəni 60-ı bölürəm 10-a, cavab 6 kilometr. O zaman müqayisə ilə bir-biri 6 arxasına 50 nədir? Əlavə edirik.